Salam, hər vaxtınız xeyir. Azadlıq Əlayeva baxırsınız. Əvvəlcə qısa xəbər başlıqları. Azərbaycanda 65 yeni yoluxma halı var. Koronaviruslu xəstələrdən 33-ü məhbuslardır. Məhbuslar vaxtından əvvəl azadlığa buraxıla bilərmi? Azərbaycanda bağlanma riski ilə üzləşən daha neçə bank var? Eurohome tikinti materialları bazarında yanğın zamanı sahibkarlara dəyən ziyanı kim ödəyəcək? Azərbaycanda son bir gündə daha 65 nəfər koronavirusa yoluxub, 2 nəfər vəfat edib, daha 54 nəfər isə sağalaraq evə buraxılıb. Bununla da bu ilin fevralından bu yana ölkədə bu virusa yoluxanların ümumi sayı 2700 nəfəri keçib, 35 nəfər vəfat edib. Hazırda müalicə alanlardan 30 nəfərin vəziyyəti ağırdır. Bunlar hökumətin gündəlik təqdim etdiyi rəsmi məlumatlardır. Koronavirus artıq həbsxanalara da yol açıb. Rəsmi məlumata görə 33 məhbus da bu virusa yoluxub. Belə olan halda məhbusların bir qisminin vaxtından əvvəl azadlığa buraxılması mümkündürmü? Bu suala həmkarım cavab tapmağa çalışıb. Hüquq müdafiəçisi Rəsul Cəfərov bildirir ki, Azərbaycanda 33 məhbusun koronavirusa yoluxması ciddi siqnaldır və bu, onu göstərir ki, həbsxanalarda görünən tədbirlər nəticəsini verməyib. O hesab edir ki, həbsxanalarda məhbus sayını azaltmaq lazımdır. Cəzasının bitməsinə kifayət qədər az vaxt qalmış, 2 ay, ay yarım, 3 ay, 5 ay, 4 ay və az ağır cinayətə görə məhkum edilmiş çox sayılı məhbuslar var və hesab edirəm ki, deməli, bu koronavirus epidemiyasının yaratdığı riskin aradan qaldırılması üçün o vaxtından əvvəl azadlığa buraxılma mexanizmi işə salınmalıdır və bu qeyd etdiyim kateqoriyadan olan məhbuslar təxirə salınmadan azadlığa buraxılmalıdır. Bu virusa görə məhbusların kütləvi azad edilməsi təcrübəsi Azərbaycanın qonşusu İranda istifadə edilib. Bu ilin martında hökumət təqribən 80 min məhbusu müvəqqəti azadlığa buraxmışdı. Amma Milli Məclisin İnsan Haqları Komitəsinin Böyük Quruluş Partiyasından olan üzvü Fazil Mustafa deyir ki, Azərbaycanda belə bir addımın atılması gündəmdə deyil. İranda indi ilkin başlayan vaxtda bütün cəmiyyətdə bu problemlər olanda bunlar bu addımı attılar. Amma bizdə axı İranda kimi nəzarətdən çıxan situasiya yoxdur. Bizdə nəzarət altındadır situasiya. Ona görə də harda olubsa ora dərhal təcrüz etmə tətbiq olunub. Orada da yerində də müalicə aparılmalıdır. Bakıda 13 sayılı cəza çəkmə müəssisəsində 33 məhkumda koronavirus tapılıb. Bu haqda Ədliyyə Nazirliyi mayın 12-sində məlumat yayıb. Məlumatda deyilir ki, məhbuslar karantinə yerləşdirilib. Vəziyyətləri sabitdir. Pandemiya dövründə müflisləşib bağlanan 4 bankdan savayı ölkədə bağlanma riski ilə üz-üzə qalan başqa bank yoxdur. Mərkəzi Bankın sədri belə deyir. Bəs ekspertlər bu cür açıqlamanı nə qədər həqiqətə uyğun sayır? Mərkəzi Bank çətinliklə üzləşən banklar bağlanmasın deyə hansı addımlar atmalıdır? Bu sualların cavabı növbəti reportajda. 4 bank üzrə idi bizim qiymətləndirmələrimiz. Azərbaycan Mərkəzi Bankının sədri Elman Rüstəmov deyir ki, bağlanan 4 bankdan savayı hazırda problemli bank tanımırlar. Bank sədri bu açıqlamanı bugün, mayın 13-də keçirdiyi mətbuat konfransında deyib. Bildirib ki, son bir ayda bağlanan 4 bankda olan əmanətlərin 99%-dən çoxu sığortalanıb. Bundan başqa bağlanan banklarda 211 milyon manatlıq ipoteka kreditləri var. Sədrin dediyinə görə, ipoteka və kredit zəmanət fondu özü müəyyənləşdirəcək ki, bu borclar və kreditlər hansı banka ötürülsün. Elman Rüstəmov deyir ki, hələ ki bank sektorunda yoxlanışlar bitməyib, amma yoxlamaların hazırki nəticələri onu göstərir ki, hələ digər bankların bağlanma riskləri çox aşağıdır. Problemli olan biz başqa bir bank tanımırıq və bütünlükdə deməli, mən bir daha qeyd eləmək istəyirəm ki, bu proses amma bir dinamik bir prosesdir və biz yoxlamalarımızı hər rüb aparacağıq, daim biz bütünlükdə portfelin hətta belə də həftəlik deməli dinamikasına baxırıq, monitoring edirik hər bir bank üzrə. Mərkəzi Bankın qərarına əsasən son bir ayda Ata Bank, Əmrah Bank, AG Bank, NBC Bank bağlanıb. Səbəblər arasında bankların müflisləşməsi, hesabatlarını təhrif etməsi göstərilir. Bank məsələləri üzrə ekspert Əkrəm Həsanov bildirir ki, 2016-cı ildən bu yana bank nəzarəti səlahiyyəti istər Mərkəzi Bankda olanda, istərsə də Maliyyə Bazarlarına Nəzarət Palatasında olanda oxşar açıqlamalar dəfələrlə verilib. Amma belə açıqlamalardan elə bir neçə ay sonra bağlanan banklar olub, məsələn Standart Bank və Dəmir Bank.
O baxımdan ekspert indiki məqamda başqa riskli bank olmaması barədə deyilənləri o qədər də etibarlı saymır, xüsusən də problemli kreditlərin artdığı pandemiya dönəmində. Mərkəzi bankın bu 4 banka iradı nə idi? Kapitalı aşağı idi deyir. Kapital da niyə aşağı idi ki, problemli kreditləri çox idi. Mərkəzi bank bu bankları sırf buna görə bağlayırsa, bugün Azərbaycanda əksər bankların problemli kreditləri çoxdur. Və böyük ehtimalla ki, bu pandemiya dövründə arta bilər. Yəni, bu nöqteyi nəzərindən əlbəttə təminat yoxdur ki, banklar bağlamaya. O demək deyil ki, banklar mütləq bağlanmalıdır. Mərkəzi bank öz kredit siyasətini dəyişsə, belə müvəqqəti problemlərlə üzləşən banklara kredit versə, heç də o bankların bağlanmasına ehtiyac olmaya da bilər. Bundan öncə 2015-ci ildə Azərbaycanda 2 devalvasiyanın nəticəsində də ondan çox bank bağlanmışdı. Hazırda Azərbaycanda 26 bank mövcuddur. Dövlət Təhlükəsizliyi Xidməti və Baş Prokurorluq Dövlət Sərhəd Xidmətində əməliyyat keçirib. Prokurorluq və DTX mayın 13-də yaydıqları birgə məlumatda Sərhəd Xidmətinin sahil mühafizəsində qanuna zid əməllərin qarşısını aldıqlarını bildirirlər. Amma əməliyyatın detalları hələ açıqlanmayıb. Hələlik Dövlət Sərhəd Xidmətinin də bu hadisə ilə bağlı hər hansı açıqlaması yayılmayıb. Son aylar DTX azı 5 rayonun icra hakimiyyətində. Bundan başqa Mədəniyyət Nazirliyində əməliyyat axtarış tədbirləri həyata keçirib, həbs olunanlar var. Saxlananlar külli miqdarda rüşvət və korrupsiyada ittiham olunurlar. Son bir ildə 2 dəfə yanğında ciddi zərər görən Eurohome tikinti materialları bazarı ilə bağlı aparılan araşdırmalar nəyi üzə çıxarıb? Yanğının baş verməsində kimlər günahlandırılır və sahibkara dəyən zərəri kim ödəyəcək? Reportaja baxaq. Respublika Prokurorluğu mayın 11-də Bakıda Eurohome tikinti materialları bazarında yanığının səbəblərini araşdırmaq üçün təhlükəsizlik qaydalarını pozmaq və vəzifə səlahiyyətlərindən sui-istifadə tamıyla istintaqa başlayıb. Hələlik yanığının nədən baş verdiyinə dair rəsmi açıqlama yoxdur. Amma Fövqəladə Hallar Nazirliyi elə ilk gündən bazar rəhbərliyini onların tövsiyələrinə əməl etməməkdə ittiham edir. Mediada yanığının qəsdən törədilməsi barədə məlumatlar da dolaşır. Təhlükəsizlik məsələləri üzrə ekspert İlham İsmail Azadlıq Radiosuna deyib ki, yanığının qəsdən törədildiyini birbaşa demək mümkün deyil, amma istənilən halda bütün versiyaları araşdırmaq lazımdır. Azərbaycanda münasibətlər elədir ki, yəni ki, biznes münasibətləri, monopoliya və s. Elə oradan ola bilsin ki, doğur ki, bəlkə mən kimisə obyektinə zərər vurum bununla da. Yəni, bu bir versiyalardan biridir. Biz hökum verə bilmərik ki, mütləq kim tərəfindənsə yandırılır. Onda əgər bu ehtiyatsızlıqsa, kimi günahlandıracaq? Təbii ki, bu işə cavabdeh olan şəxsləri. Birinci obyektin sahibləri, ikincisi isə Fövqəladə Hallar Nazirliyinin yanğınla mühafizə idarəsi var. Yanğından həmin onları günahlandırmaq olar. Nə mənada günahlandırmaq? İş təhlükəsizlikdə günahlandırmaq olar. Ona görə də biz birbaşa hökm verə bilmərik ki, bu yandırılır. Hər iki tərəfdə günah var. Yəni hər iki versiyadır. Yoxlamaq lazımdır hər iki versiyanı və birincisi görək bu nədən törənir. Amma yenə deyirəm, burada bütün variantlarda Fövqəladə Hallar Nazirliyinin bu məsul idarəsini, yəni ki, yanğından mühafizə idarəsini heç cür bəraət qazandırmaq mümkün deyil. Baş prokurorluğun mayın 13-də yayılan rəsmi məlumatında həmçinin qeyd edilir ki, 2019-cu il dekabrın 10-da da həmin bazarda yanğına görə 128 nəfərə 17 milyon manatdan çox ziyan dəyib və bunun təxminən 14 milyonunun ödətdirilməsi təmin edilib. Amma rəsmi xəbərdə həmin ziyanı kimin ödəməsi qeyd edilmir. Prokurorluğun məlumatına görə hər iki yanğının eyni yerdə baş verdiyindən cinayət işləri birləşdirilib. Bu açıqlamaya hələlik Eurohome MMC-nin rəhbərliyi və icarədarlardan münasibət almaq mümkün olmayıb. Koronaviruslu xəstələrin müalicəsində istifadə olunan Rusiya istehsalı süni nəfəs aparatları nə qədər effektivdir? Hazırda Sankt-Peterburqdakı xəstəxanada yanğına səbəbin məhz bu aparatın olub-olmaması araşdırılır. Buna cavab tapılana dək isə ABŞ bu aparatlardan istifadəni dayandırıb. Ətraflı növbət xəbərdə. ABŞ rəhbərliyi Rusiya istehsalı olan süni nəfəs aparatından istifadə edilib-edilməməsi barədə qərar verəcək. Reuters-in mayın 13-də verdiyi məlumata görə, bu barədə ABŞ-ın Fövqəladə Vəziyyətlər üzrə Federal Agentliyi məlumat yayıb. Rusiyanın Birləşmiş Ştatlara göndərdiyi IVL Aventa M aparatı ağır koronavirus xəstələrinin müalicəsi üçün nəzərdə tutulur.
Reuters'in məlumatına görə bu aparatdan mayın 12-sində yarğın baş verən Sankt-Peterburqdakı xəstəxanada istifadə edilmiş. Həmin klinikada koronavirusa yolxumuş xəstələr müalicə olunurmuş. Yanğın nəticəsində 5 nəfər ölüb. Hələlik yanğına bu avadanlığın səbəb olması rəsmi təsdiq edilməyib. Amma Rusiya mediası yazır ki, mümkün səbəblərdən biri aparatda baş verən qısa qapanma ola bilər. IVL Aventa im aparatı Rusiyada bu il aprelin 1-dən istehsal olunur və Moskva onu müxtəlif ölkələrə, o cümlədən ABŞ-a yardım kimi göndərib. ABŞ rəsmiləri bildirirlər ki, hazırda Rusiyada aparılan istintaqın nəticəsini gözləyirlər və hələlik ölkədə bu aparatlardan istifadə edilmir. Həmin cihazlar New York və New Jersey ştatlarının rəhbərliklərinə təhvil verilib. Yerli hakimiyyətlər isə onları fövqəladə vəziyyətlər üzrə federal agentliyə qaytarıblar. Hazırda ABŞ-da koronavirusa yoluxanların sayı 1 milyon 300 min nəfəri keçib, 83 mindən çox adamsa bu virustan vəfat edib. Rusiya isə hazırda 242 mindən çox yoluxma halı ilə dünyada 3-cü sırada gəlir. Amma artıq bir həftədən çoxdur ki, bu ölkədə hər gün 10 mindən çox adamın bu virusa yoluxduğu müşahidə olunur. Bugünlük bu qədər. YouTube-da kanalımıza abunə olub videolarımızı orada da izləyə bilərsiniz. Sağ olun, azadlıqda qalın.